Bu ilin sentyabrında Bakı Polis Şöbəsində arvadını öldürən şəxsin məhkəməsi başlayır. Baş prokurorluqdan verilən məlumata görə Nizami Rayon Polis Şöbəsində xanım Məmmədovanın qəsdən öldürülməsi faktı ilə bağlı Baş prokurorluğun istintaq idarəsində başlanılmış cinayət istintaqı tamamlanıb. Müəyyən edilir ki, qadının əri Nizami Rayonu əməkdaşı polis nəfər İsmail Məmmədov qeyd edilən tarixdə xidmətdə olarkən 24-cü polis şöbəsinin İnzibati binasında arvadı xanım Məmmədovanı onun tərəfindən döyülməsi ilə əlaqədar müraciət əsnasında aparılan araşdırma gedişində izahatı alınarkən az yaşlı övladının gözü qarşısında üzərində gəzdirdiyi xidməti silahla 15 dəfə atəş açaraq qəsdən öldürüb.